dünən bizim verilişdə Cavad Rəcəbov halı pisləşmişdi və hətta rayondan belə qohumları, doğmaları, övladları gəlmişdi. Nəvələri bizim ATV kanalına gəldi. Hardasa bir yarım saat ərzində çatdılar və burdan sonra da biz çəkiliş etdik. İstəyirəm bir dəqiqəlik sujetimiz var. Gəlin onu bir dənə izləyək. Ona qədər də burada prosesləri həll eləsinlər. Bir dəqiqə izləyək və Cavad Rəcəbova da Allahdan şəfa diləyirik. Allah sizi qorusun Cavad bəy. Dediniz ki, bu gün kim yardımla? Evə gedə bilərdi, yoxsa ərkəs xanaya getməlidir? Nəzarət altında olmalı. Hə, yaxşıyım. Yaxşıyım. Yaxşıyım da. Yaxşıyım, düzəldim. Düzəldim, düzəldim. Cavad müəllim, niyə ağlayırsınız? Yoldaşım da zəng elədi. Çox narahatdır, hamısı gəlir. Əli baba üçün çox narahat idin? Bəli, məktəbdə idim. Necə xəbər elədilər sənə? Sinif yoldaşlarımın valideynləri atdılar sinif yoldaşlarına, bəs göstərdilər, təcrübləndim. Özümü itirdim də, yəni bilmədim birinci nəyim. Ha. Allahdan şəfa diləyirik. Ana, nə baş verdi uşaq? Ha, Allahdan şifa diləyirik.